Möhkəm olun, möhkəm olun. Yaxşıdır, hər şey yaxşıdır. Həyatdır. Demək, çox böyük ehtimal, bu gün axşam mən qayıdıram. Niyə? Biz fərqlənməliyik, əmək 2-3 saatdır icazə veriblər. Nə varsa, nə iş verir? Dəfində iştirak üçün icazə verməyik. Dəfindən xəbərim yoxdur. Deməli, yolda mənə xəbər elədilər ki, bu gün saat 10-da mən qayıdacam 14 saat icazə həmin müəssisəsinə. Və dəfin oldu, olmadı, onu bilmirəm. Ona görə də biz 2-3 saat, yəni yenə də mənim üçün xüsusi sürpriz hazırlayıblar. Bir ona dözəlikdə, yəni mənim üçün. Mən hətta heç həvəsim yox idi ki, elə istəyirdim ki, mənə buraxmasınlar. Amma 2-3 saatlıq buraxıblar, niyə buraxdılar, mənə çatmır. Vəkillərə də bu barədə? Vəkillər, vəkilim gəlmişdi, 2 saatindən qabaq yanındaydı. Onda xəbər yox idi. Yəni, hər şey qəflətən baş verib. Qəflətən baş verib. No, biz müraciət eləmişdik hələ mamam xəstəxanada olanda. Yəni, normaldır o ki, mən deyib, anamı sağ vəziyyətdə görməyim. Yəni, öləndən sonra onu mən görməyim nə mənası var, o mənə çatmır. Ona görə də mən yenə də möhkəməm. Yəni, mənim üçün qeyri-adi nəsə baş verməyib. Sadəcə heç nə unudulmur da, yəni. Hər şey yadındadır, nələr baş verir, mənə qarşı nələr baş verir, mənim ailəmə qarşı nələr baş verir. Bir qardaşım, birisi ki, didərgin olub xaricdə, biri Naxçıvana didərgin olunub, biri də bilməm harası 14 saat səhmə müəssisəsinə. Və atam, anam tək qalıblar, heç bir oğul onun yanında qala bilmir, çünki elə məsləhət görüblər, danışaq. Və düşünürəm ki, bugün mənim üçün yəni fəxr gündür. Mən düşünürəm ki, anam qəhrəmancasına dünyasını dəyişib, onunla fəxr edirik və mən güclüyəm. Əziz azərbaycanlılar, əziz həmyerlilər, əziz həmvətənlərim, eşidirsiniz, bu Meymun Hüseynovdur. Sabah bir nəfər kimi hamımız o dəfn mərasimində olmalıyıq, baba ağır gündə hakimiyyətə göstərməliyik ki, Meyman tək deyil. Başqa, yəni dedim də, heç nə unudum. Mütləq. Sənə kim zəng eləyib, dedi ki, 2 saatlıq buraxılmışsan. Mən yolda bunu deyiblər, xəbər veriblər ki, penitensiyar xidmətin işçiləri. Ki, bugün axşam 10-da qayıdıram öz evimə. Artıq ora mənə ev kimi bir şeydir də. Yəni, mən bunu deyəndə ki, çıxıb geyirik, mən dedim, yox, mən qalım burada, bura mənim üçün daha doğmadı, nə kim, yəni, eyni şeyi görməyə. Ona görə dedim ki, hələ araşdır, mən düşünürəm ki, vəkillər bundan bunu araşdırmadılar ki, nə baş verir. Ondan sonra oca biləcəkdir. Rəqiz xanım, Rəqimizə nə vaxt danışmışsınız? Onunla danışmamışam. Görüşümüz bir ayından qabaq, bir ayından qabaq. Axırın Zəfər Cəlisəmin məsəsində görüşdük. Mən belə görürdüm ki, yəni görürdüm ki, nasazdır bir az. Sadəcə məndən gizlətməyə çalışırdı. Və axırıncı evdəkilər deyib, axırıncı deməli, hər ikinci gün mənim yanıma gəlirdi. Birinci gün bir az nasaz deyəndə, həkimlər mütləq dedilər ki, biz bunu xəstəxanaya aparmalıyıq. Lakin mamam imtina elədi xəstəxanaya getməkdən ki, ikinci gün gedirəm oğlumu görmək. Ya, mənim. Telefon danışa bildin mi xəstəxanda olanda? Yox, bir ay ərzində reanimasiyada uzandığı üçün yəni danışamadım. Sənin hələ anan azaltıda olarkən, anam belə deyək də xəstə olarkən sağlığında istəyirdilər ki, sənlə görüş verilsin və bununla bağlı vəkilin müraciət eləmişdir. Həmçinin jurnalistlər də penitensiyar xidməti müraciət etmişdilər və cavab verilmişdir ki, sən qapalı adamsan və ümumiyyətlə özünü yaxşı aparmırsan həbsxanada, oradakı tədbirlərə qatılmırsan. Ümumiyyətlə, bu cavab səni qanə etdimi? Yəni, cavabdan da xəbərim yox, çünki indi birinci dəfə işləyirəm. Və birinci, yəni indeksdən bu jurnalistlərdən. Yəni özünə qapalı adamsan, ünsiyyətçil deyilsən, oradakı tədbirlərə qarşı. Kimlə ünsiyyət qurmalıyam? Bilmirəm kimlə ünsiyyət qurmalıyam, amma cavab belə idi. İslahçılarla qarışmadığını deyirlər, əmək eləmişsən. Yox, o tam, yəni sırf yola vermək üçün bir yalan
uydurmalı idilər, onu da elədilər. O da mənim üçün yəni o ciddi bir şey deyil. Yəni onların hər bir cavabı mənim üçün qəbul olunmasıdır. Çünki mən başa düşürəm ki, o cavab verənlərdən də aslı deyir. Və mən min dəfə vəkillərimə də demişəm ki, bu mənim azadlıq buraxılmağım ya anamla vidalaşmağım penitensiya xidməti rəisi səlahiyyətində də deyil. Ya mən bu gün bilirəm ki, mənim rəisim kimdir? Mən bu gün bilirəm ki, mənim rəis müavinim kimdir? Mən bu gün bilirəm ki, mənə həbsə kim atıb? Onu ya durub penitensiya xidmətindən nəsə tələb etmək o düzgün deyildi. Yəni mən onları da başa düşürəm. Ümumiyyətlə, son görüşünüzdə nə olmuşdu danışığınız anamla bağlı? Xəstəlikdən, bu cür məsələdən danışmışdınız mı? Yoxsa heç bir söz deyilməmişdi. Normaldır, yəni gəldi, görüldü. Hər şey yaxşı idi. Yəni, hətta belə deyək də, mənim həbs olunmağım evdəkiləri sərf edildi. Çünki mən çöldə olanda bütün günü məmur öz başınalığını araşdırdım. Onu araşdım, bu nazirin evlərini araşdırdım, o birisi nazirin və mənə heç görmürdülər, mən evə də zəng eləmirdim. Belə evdəkilər, anam deyirdi ki, nə yaxşı ki, tutublar, biz bilirik sən təhlükəsiz yerdəsən, heç olmasa səni ən azı öldürməyəcəklər. Ən azı öldürməyəcəklər deyəndə ki, tərsinə baş verdi, bugün anam dünyasını dəyişdi. O da ki, yenə də mənim üçün sual altındadır, o necə oldu birdən-birə dəyişdi, necə oldu birdən-birə... Bu baş verdi, əgər yaxşılığa doğru səhət yetmişsə. Yəni, bunlar hamısı sual altındadır. Bunu araşdırmaq lazımdır və s. və s. Bir şey mənim üçün dəyikdir ki, bir şey mənim üçün dəyikdir. Valideyn ölümüdür, ay nə bilim, valideynlərin əli ilə belə deyək də, sıxmağa, mənə sındırmağa bu mümkün olan şey deyil. Mən dəmir kimi adamam, dədəmə demişəm. Yəni, sən dünyasında dəyiksən mənim üçün... Yəni, mən bir az başqa cür adamımdır. Yəni, mən durub sırf valideyim xəstələnib, ərizə yazım ki, xayiş elə, mənə buraxın, mən evdə şey. Olub, olub. Yəni, mənim üçün o dərəcədə şey deyil. Problemli məsələ bil deyil. Bu qədər. Əsən vətənlər, siz ekranda Mehmanı görürsünüz. Mehman bu müsahibəsini Azadlıq Radiosuna verilmişdi, biz də oradan götürdük. Haqlarını halal edəsinlər. Mən çox istərdim ki, sabah hamı bir nəfər kimi Mehmanın yanında olaq. Və sabahki yaz dəfn mərasimi xalqımızın həmrəyliyinin növbəti bir mərhələsi olsun. Həm dünya görsün, ən vacib edə eləməli rejimi görsün ki, o bu xalqı sındıra bilməyəcək. Əslən vətənlər, mən sizdən çox xahiş edirəm, sabah Mehmanı tək qoymayın. Çünki Mehman əvvəla bizə görə həbsdə yatır, sizə görə həbsdə yatır, sizin balalarınızın gələcəyinə görə həbsdə yatır. Yoxsa o da başqaları kimi istəsə idi, gedib qısınardı, hakimiyyətin qoltuğuna ürək istəyən kimi yaşayardı. Savadı var, qabiliyyəti var, zirəngi oğlandı, amma haqq uğrunda mübarizənin nə qədər vacib olduğunu öz həyatı üçün bu həyat almağı kimi seçərək bu yolu tutdu və həbs olundu. Təbii ki, siyasətçi üçün həbs olunmaq, o qızdırma çatma kimi bir şeydir. Həbsxanadan keçməyən siyasətçilərin hakimiyyətli olması bir qədər problemli olur, çətin olur. Amma mən Mehman bəyə ilk növbədə azadlıq arzulayıram. Sizləri də bir nəfər kimi çağırıram Mehman bəyin yanında olmağa. Sabah saat 10-11-dən başlayaraq, yəni ki, dəfn nahardan zor olacaqdır. Sabah özü istəyirəm, yasın üçüdür. Mütləq və mütləq həmin yas mərasimində iştirak eləmək lazımdır. Allah bir daha rəhmət eləsin. Allah Mehman bəyə və yaxınlarına səbir versin. Allah da xalqımıza cəsarət və birlik versin ki, bu rejimi yola salmaqda bir balaca tələsək. Belə geçsə, Mehmanlar çox olacaq. Oğulsuz ölən analar da çox olacaq. Mənim də atam həbsxanada olanda mən həyatım dəyişdi, görə bilmədim, vidalaşa bilmədim.
Çıxandan sonra anam dözmədi, getdi. İlham Həliyev ilişmədi tayfa, ziyan vurmadığı ilə qalmayıb. 4 iyun 93-cü ildən başlayaraq, Heydər Əliyev tərəfindən aldadılaraq, incidilən, təhqir olunan, təqib olunan hər bir azərbaycanlı bu rejimin qarşısında dayanmalıdır. Hamımız ələ verməliyik, xalqın bir düşməni var. O da İlham Əliyev, onun komandasıdır. Və biz bu komandanın tarixin zibilliyini atmalıyıq mütləq. Bu bizim müqəddəs vəzifəmizdir. Ən azı baralarımızın gələcəyi naminə. Sizdən xahiş edirəm bir daha. Sabah yasın 3 mərasimidir. Hamımızın orada olmasını istəyirəm mən. Təşəkkürlər. Hələlik. Gecəniz xeyirə qalsın. Çox sağ olun. Mən bir qulam, yük altında əzilmişəm, qardaşım. Sevinc bilməz bir məhkumam, ahu zardır sirdaşım. Damğa vurub, zəncirləyib tullamışlar zindana. Qarlı buzlu cəhənnəmlər məskən olmuşdur mana. Mənə dinmə, sus deyirsən, nə vaxtacan susacam. Böhranların, hicranların məhbəsində qalacam. Niyə susum, danışmayım, insanlıqda payım var. Mənim ana vətənimdir talan olan bu diyar. Niyə susum, danışmayım, Türk yurdudur bu torpaq. Oğuzların, Elxanların vətənində kimdir, bax. Susmayacam. Qoyasınlar yük altında ölüncə, təhqirlərə dözə dözə, düşmən mənə gülüncə. Süd verərkən doğma anam belə demişdir mənə. Səni qurban bəsləyirəm Türk yurduna, vətənə. Bu dünyada azadlığı şan şöhrətdən üstün tut. Alçaqlığı, yaltaqlığı, rəzilliyi sən unut. Sənin sevgin vətən olsun, millət olsun, mən olum. Südüm sənə haram olsun, xəyanət etsən oğlum. Necə susun, danışmayayım, mən eləyim xəyanət. Hanı sevgi, hanı vətən, diharda qaldı millət. Mən bir qulam. Yerim altun, suyum gümüş, özüm aç. Atam məhkum, anam salih, elim hər şeyə möhtac. Dil yaranıb danışmağa, mən danışa bilmirəm. Aç qəlbimi, yar sinəmi, ciyər vərəmdir vərəm. Çoramal tək sürünməkdə dinən var mıdır məna? Nə vaxtacan çürək üçün girək hər alçaq dona? Mən Azər övladıyam, dərnəqliyim, zəkam var. Nə vaxtacan çiynimizdə gəzəcəkdir yağlar. Nə qədər ki hakimlik var, məhkumluq var. Mən varam, zülmə qarşı üsyankaram. Əzilsəm də susmaram.